Ohtamağına baxırdı heyvanlar, ohtamağına baxırdı heyvanlar. Təbrik edin toyunu müsəlmanlar. Hə, hə, oxun sən bilərsən yaxın dadından, şübhə etmə şair istedadından. Deyəsən əhdiyar da çıxıb yadından, deyəsən onun adı çıxıb yadından. Qulluğundadır gələn mehmanların, qulluğundadır gələn mehmanların. Sən yarışı həmən həq say, əmləri yad etdik olmuş ehtay. Əmləri qeyd etmişiz olmaz say, dindi də yad eyin ədalət dayı. Dayısı təkdir balaca bey olanlar, bir dayısı var balaca bey olanlar. Təbrik edin toynu müsəlmanları, çıxışdır da balaca meydanları. Ah bu məqamın gələk alın mən qasın, bu məqamın gələk alın mən qasın. Qasını da gedir qasın bu sazın, şah elin şairləri qaçmasın. Gələk mən axıdım bunları qanlar, gələkdi axıdım bunları qanların. Təbrik edin kəndi müsəlmanlar. Hə, meyxanıya qalsa meşədi zirəkdi, məldan yadigarıdır bir bəzəkdi. Maştaqa şairləri bir küləkdi, batırmışıq qayıqını ümmanlar, batırmışıq qayıqını ümmanlar. Təbrik edin səndə müsəlmanlar. Sən də gedib qırağda meydan qayıt, sən də gedib qırağda meydan dağıt. Ziyana gedirsən yar yoldan qayıt, qal axıdmaq istəyirsən get axıd. Qanlı kasıb toyuna pul oxuyanları, qanlı kasıb toyuna pul oxuyanları. Atalə sənin kimlərin çox sıxıqdı, mərdan gəlib yerində vurmuşuqdı. Başdaq adam Məşəd baba çıxıqdı, uşaq-uşaq eyləsin idmanlar, uşaq-uşaq eyləsin idmanlar. Təbrik edək kəndi müsəlmanlar. Hələmlar düşməyim şair fəndinə, bahrubarım işgəhdi gizləndinə. Biz toylara gələk o bir kəndinə, görək bu kəndin yor güzər anların. Görək buranın yaxşı güzər anların, görək kəndin yaxşı güzər anların. Həmli qəmlüdür yaşayır sən isə, sən mərdanla olmazsan tən isə. Sən idmanında o dinənmən isə, zövqün alım arif ürfanlar, zövqün alım arif ürfanlar.